İşin tamam olar, hava qaralar. Yolunu gözləyər arvad uşaqda, qolların çiynindən asılı qalar. Gözlərin yumular dayanacaqda. Minib avtobusa yorğun, biqərar, arxada özünə bir yer seçersen, səni bir anlığa yuxu aparar. Düşməli olduğun yeri keçersen. Cibində telefon uzun zəng çalar. Necə yatdığını bilər adamlar. O yanda bir qadın narahat qalar. Bu yanda zənginə gülər adamlar. Bir uşaq çiyninə toxunar sənin. Ay əmi, sonuncu dayanacaqdır. Üzündən yorğunluq oxunar sənin. Oysa başa düşməz. Ax uşaqdır. Məhbət, həsrət, intizar, bilmirəm yazanlar nə yazır, pozur. Bu qədər yollarda yoxlayan var. Hələ də şairlər sevgidən yazır. Qazanc qazanmır rahat nəfəsə. Gözləri yumulur evə gedəndə. İnsanlar yorulur, yorulur nəsə. İşdən də yorulur.